Hörmətli tədbir iştirakçıları, əziz gənclər, ilk öncə hər birinizi salamlayıram və bugünkü tədbirimizin, rayonumuzun qonağı olan 100 gənclərin intellektual inkişafına dəstək İctimai Birliyin əməkdaşlarına xoş gəlmişsiniz deyirəm. Bugünkü tədbirimiz Azərbaycan Respublikasının Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə və yurt gənclərin intellektual inkişafına dəstək İctimai Birliyi tərəfində Arifə Bir İşarət Zəkaların Payız Kuboku Mən də öz növbəmdə hər birinizi Azərbaycan Respublikasının Prezidenti yanında Gənclər Fondu adından və layihənin icraçısı Yurt Gənclərin İntellektual İnkişafına Dəstək İctimai Birliyi adından salamlayıram, hər birinizə uğurlar arzulayıram. Elvin mənim layihə haqqında qeyd elədi. Mən qısa bir məlumat verim ki, bilirsiniz, artıq çoxunuz Gənclər Fondu haqqında çox eşitmişsiniz, onun tədbirlərinin çoxunda iştirak etmişsiniz və Gənclər Fondu 2011-ci ilin 19 dekabr tarixində Cənab Prezidentin sərəncamı ilə yarandı və artıq 6 ildir ki, bir neçə gündən sonra artıq Gənclər Fondu 6 yaşını qeyd edəcək və bu 6 ildə Azərbaycanın demək olar ki, bütün regionlarında Gənclər Fondunun müxtəlif tipli layihələri həyata keçirilir. Və burada da məqsəd nədir? Məqsəd Azərbaycan gəncliyinin inkişafı, Azərbaycan gəncliyi dövlət proqramlarının icrasının həyata keçirilməsi. Keçici gülləsi, keşikçi gülləsi kimi tikilmişdir. Qalanın adını tapın. Vax. Qatı yazır.
Kız götürmən sanırım, dəsiz Beləliklə, Azərbaycan Respublikasının Prezidenti yanında Gənclər Fondunun dəstəyi ilə icra etdiyimiz Arifə Bir İşarə Zəkaların Paris Kubok adlı turnir çərçivəsində Şabran rayonunda keçirilən yarışımız başa çatır. Hər birinizə uğurlar arzulayıram. Qalib və mükafatçıları təbrik edirəm. Ümid edirəm ki, gələcəkdə də fondun dəstəyi ilə biz görüşəcəyik tez-tez və sizin bilik və bacarıqlarının artırılması üçün müxtəlif layihələr icra edəcəyik. Beləliklə, bu turnirdə üçüncü yeri tutduğuna görə mən bura komandanı dəvət edirəm, mükafatlandırmanı Şabran rayon Gənclər və İdman İdarəsinin baş məsləhətçisi Evin müəllimənə adı keçirəcək. Everest komandası turnirin üçüncü mükafatı üçün bura dəvət edir. Ahmet o. Ne yaptın? Bir bak oraya.